Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Ermənistanda əsir saxlanılan Azərbaycan ordusunun hərbçisi Hüseyin Axundova ömürlük həbs cəzası verilib. Ölkəz xəbər verir ki, Zəngəzur Müslümanidin zavodunda mühafizəçinin qətlə etdirməkdə təqsirləndirilən və 20 il müddətinə azadlıqdan məhrum edilən hərbçi Hüseyin Axundovun cəzası ağırlaşdırılaraq ömürlük həbsə əvəz edilib. Ermənistanın apellyasiya cinayət məhkəməsi bununla bağlı mühafizəçi Ayrapet Melik Setyanın hüquqi varislərinin şikayətini təmin edib. Xatırladaq ki, 2023-cü ilin aprelində Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd boyu ərazisində əlverişli hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan ordusunun itkin düşmüş əskərləri 2004-cü il təvəllüdlü Bəbirov Akşin Qabiloğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyin Əhlimanoğlu Ermənistan tərəfindən əsir götürülüb.